Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Yevlax rayon mərkəzi xəstəxanasının Vərəm şöbəsinin müdiri Bəyaz Cabbarovun qətli ilə bağlı Yevlax rayon prokurorluğunda araşdırmalar davam edir. Mətbuat az yeni müsahibata istinadən bildirir ki, həkimin qətli ilə bağlı bir neçə versiya nəzərdən keçirilib. Əsas versiya kimi həkimin tamah məqsədlə öldürülməsi götürülüb. Belə ehtimallar var ki, həkimin evinə xəstə adı ilə gələn şəxslər oradan pul və qızıl ziynət əşyaları oğurlamağa çalışıblar. Bu zaman həkim onlara müqavimət göstərməyə çalışıb, ona çox sayılı bıçaq xəsarət yetirməklə evdən uzaqlaşıblar. Bəyaz Cabbarovun həyat yoldaşı bir neçə il əvvəl rəhmətə gedib, o qətlə yetirildiyi iki mərtəbəli evdə oğlu və gəlini ilə bircə yaşayırmış. Hadisə baş verməzdən əvvəl Bəyaz Cabbarov gəlini nəvələri ilə bircə evdə ikinci mərtəbədə olub. Bəyaz Cabbarov qapıya gələn şəxsləri qarşılamaq üçün evin birinci mərtəbəsinə düşüb, qapıda üç nəfərlə rastlaşıb. Həkimə onlardan birinin xəstə olmasını deməklə, içəri daxil olan şəxslər ondan pul və qızılların yerini deməyə tələb ediblər. Bəyaz Cabbarovun ciddi şəkildə etirazı və müqaviməti ilə rastlaşdıqda isə ona bıçaqla çoxsaylı xəsarətlər yetiriblər. Səsküyə birinci mərtəbəyə düşən Bəyaz Cabbarovun gəlini onu qan içində görüb, polis çağırıb, təcili tibbi yardıma zəng edib. Həkimin evinə basqın edən şəxslərin 3 nəfər olduqları, hər 3 şəxsin kamera görüntülərinin əldə edildiyi də bildirilir. Rəsmi məlumatda deyilir ki, hadisə ilə bağlı 21:45 radələrində təcili tibbi yardıma çağırış daxil olub və həkim briqadası əraziyə yollanıb. Bəyaz Cabbarov Yevlax rayon mərkəzi xəstəxanasına təxliyə edilərkən həkimlərin səyinə baxmayaraq yolda dünyasını dəyişib. İlkin araşdırmalar zamanı məlum olub ki, qatil həkimə 20-dən çox bıçaq zərbəsi indirib. Bəyaz Cabbarov onu 12-ci ay 1958-ci ildə Yevlax rayonunun Qaraoğlan kəndində anadan olub. 1976-1982-ci illərdə Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsində təhsil alıb. 1983-cü ildən etibarən Yevlax rayonunda yerləşən Vərəm əleyhinə dispanserdə həkim, 2000-ci ildən həmin müəssisədə baş həkim vəzifəsində fəaliyyət göstərib. 2017-ci ildən də bu günə də Yevlax rayon mərkəzi xəstəxanasının Vərəm şöbəsinin müdiri işləyib. Qeyd edək ki, Baş Prokurorluq və Daxili İşlər Nazirliyinin yaydığı bircə məlumata görə qətli törədənlər tutularaq istintaqa cəlb edilib. Məlumatda qeyd olunub ki, prokurorluq və polis əməkdaşları tərəfindən peşəkarlıqla həyata keçirilmiş istintaq əməliyyat tədbirləri nəticəsində Yevlax rayonu ərazisində qeyri-aşkar şəraitdə törədilmiş ağır cinayətin isti izlərlə açılması təmin edilib. Belə ki, yanvarın 10-u saat 22 radələrində Yevlax rayon mərkəzi xəstəxanasının Vərəm şöbəsinin müdiri 1958-ci il təvəllüdlü Bəyaz Cabbarovun yaşadığı ünvanda öldürülməsi barədə məlumat daxil olub. Faktla bağlı Yevlax rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Aparılan bircə istintaq və əməliyyat axtarış tədbirləri nəticəsində cinayəti törətməkdə şübhəli bilinən şəxslər saxlanılaraq istintaqa cəlb edilib. Hadisə barədə ictimaiyyətə əlavə məlumat veriləcəkdir.